Salam olsun izleyen herkese. Növbəti tapşırığımız tənlik şəklindədir. Uzun olduğuna görə mən bunu əvvəlcədən yazdım burada. Burada göstərmək istəyirəm ki, bax, mötərizənin içi tam şəkildə buradan başlayır. Bir qat mötərizədir. Buradan ta bura qədər gəlir. Bu mötərizənin içi bir həddir. Deməli, böl 2 bərabər 5-dir. Deməli, bu mötərizənin içi 10-a bərabərdir. Bir də burada var 5x üstə gəl 3x. Bunları da islah etmək olar. Olar 8x. Və bu 2 də bu yana keçəndə birinci mötərizə düşəcəkdir. Onda birinci mötərizə düşəndən sonra nə olur? Mən bunu indi yazacağım. Deməli, birinci mötərizə düşəndən sonra və bu 2 də 5-ə vurulandan sonra tənlik bu şəkildə qalır. İndi isə burada baxın, mötərizə buradan başlayır, burada bitir. Mən həmin hissəni yenə də rəhlədim. Deməli, mötərizənin içi nəyin yerində durub? Baxın, azalan, çıxılan bu bölmənin bir yerdə bərabərdir 10-a. Onda biz bu mötərizənin içini tapmaq üçün 10 sol tərəfə keçirəcəyik, mötərizənin isə sağ tərəfə. Nə baş verəcək o zaman? 14-dən 10 çıxacaq, qalacaq 4. Və sonra həmin 4-ü də bu 11-ə vurmalıyıq. Bu zaman bu mötərizədə düşəcək. Mən bir dəfə yazıram, ayrı-ayrı yazmayacaq. Daha asan və tez başa gəlsin deyə. İndi yazıram. 42 plus, qoy mən yazmayım. Bax, mən mötərizənin içini yazdım. Buradan bir mötərizə düşdü. Niyə düşdü? Bir də deyirəm. 10 keçdi 14-ün yanına. Mötərizənin içindəki ifadə keçdi sağ tərəfə və işarəsi üstə gəl oldu. Və mən burada 11-i bir də vuracam deyə 4-ə. Ona görə bu mötərizəni atdım. Burada qaldı. 4 vurulsun 11. Bu da elədi 44. Bax, indi isə mötərizəmiz budur. 125 çıxılsın, 2x plus 6 bölünsün 3. Bunun qabağında bölmə var, 210 var. Ona görə də onu toxuna bilmərik. Amma nə edəcəyik? 42-ni keçəcəyik 44-ün yanına. Nə qalacaq 42-ni 44-ün yanına keçirəndə? Bir başa keçirək, çıxılsın 42. Qalacaq 2. Deməli, bu mötərizəli ifadə 2-yə bərabər olacaq. Onda baxın, bu mötərizə nəyin yerində durmuş olacaq? Bölənin yerində. Onda biz bu mötərizəni olduğu kimi yazarıq. 125 çıxılsın 2x plus 6 bölünsün 3 bərabərdir. 210 böl 2, buradakı 2. Düşəcək 105. İndi nə eləmək olar? Mötərizənin birini atarıq. Çünki mötərizənin kənarlarında artıq heç nə qalmayıbdır. 125 çıxılsın. 2x plus 6 bölünsün 3 bərabərdir 105. İndi burada baxırıq ki, mötərizə buradadır. Deməli, bunu sağ tərəfə keçirsək, 105-ə sol tərəfə ifadəmiz belə olacaq. 2x plus 6 böl 3 bərabərdir 125-dən 105 çıxırıq, qalır 20. Buradan alırıq 2x plus 6 bərabərdir 60. 2x bərabərdir 60-dan çıxdıq 6, 54 və x bərabərdir 27. Deməli, x 27-dir. Amma bizdən nə soruşur? Burada deyir ki, 3x plus 2y plus 1 bərabər 90 tənliyinin kökünü tapın. İndi həmin tənliyi bura yazıram. 3x plus 2y plus 1 bərabər 90. İndi 3-ün yerinə yazacağım 27. 60, o da 3 dəfə 7-nin 21, 81 plus 2y plus 1 bərabər 90. Buradan alırıq ki, 2y bərabərdir. Bu eləyir 82, 90-dan da 82-nin çıxanda qalır 8 və y bərabərdir 8. Deməli, axtarılan cavab 8 nədir? 8-i böldük 2-yə, 8 böl 2, y bərabər 4. Axtarılan cavabımız 4, cavab olur A.